Polisə müqavimət göstərən sürücülər həbs olundu. Əhmədli metro stansiyasının qarşısında yol hərəkəti qaydalarını pozan sürücülər barəsində tədbirlər görülüb. Global InfoAz Qafqaz Info'ya istinadən xəbər verir ki, bu barədə Bakı Şəhər Dövlət Yol Polisinin baş inspektoru polis mayoru Araz Əskərli məlumat verib. Araz Əskərli bildirib ki, söz gedən ərazidə dayanma durma qaydalarını pozan və ictimai nəqliyyatın hərəkətinə maniyə yaradan sürücülərlə bağlı polisə dəfələrlə müraciət daxil olub.